Ha, ha. O şeker dillinin O şeker dilini Məcnun eşitcək Ağzından söz töktü o da şeker tek Sən ey böyüklü göylər calallı Uca göylərdən də uca xəyallı Virana yerlərə sənsən şəhriyar Ərəblər üzündə ənbər xalın var Sənin dərgahındır ilk qibləgahım Canım canımdandır sənsən pənahım Ömrün uzun olsun daima yaşa Səninlə bir vuraq dünyanı başa Böyük xəzinədir bu nəsihətin Yaramı bağladı mehrin ülfətin Ancaq neyləyim ki mən bəxti qara Xoşla düşməmişəm vəhşi dağlara Doğrudur dağılmış səbrim qərarım Özümdə deyildi öz ixtiyarım Bağlanıb qalmışam zəncirimdən heç Görünür mənim də bəxtim belədir Zənciri açmağa gücsüzəm bu dəm Bu yükü üstümdən ata bilmərəm Dedim ki dönməsin ciyərin qana Xəyal pərişandı könül virana Başımda partlayan bu ildırımdan Minlərcə xırmanlar yanmışdı inan Məzlum mən deyiləm yalnız bu yerdə Yüzləri düşmüşdü mən düşən dərdə Kölgə öz başına düşməz quyuya Göydə dayanmamış ay duya duya Film vücudundan milçəyə qədər Bu zülmü çəkməyən var mıdı məgər Xalqın istəyincə olsaydı hər iş Bir iş qalardı mı xalq istəməmiş Daşları əridi çəkdiyim kədər Kim öz ürəyinə sıxıntı istər Məni pis taleyim təqib edir bil Heç kəs bədbəxtlikdən qurtaran deyil Neyləyim olsaydı əlimdən tutan Ya günəş ya da ay olardım inan Bizdən ixtiyarsız yaranmış hər iş İnsan iradəsi ona dəyməmiş Başım bəlalıdır ürəyim xal-xal Dünyada var mıdır bir nəfər xoşhal Vətən tozu kimi mənəm sərgərdan Axır gözlərimdən yaş yerinə qan Bükdüm ildırım tək dodağımı mən Qorxub gülmədim ki o tutar bədən Deyirlər nə üçün gülməyirəm bir Ağlamaq qəmginlik əlamətidir Ömrümdə şadlanıb gülsəm bircə gün Qorxuram ağzımdan alov püskürsün Kəklik qarışqanı dimdikləyərək Onu dimdiyində sıxırdı bək-bək Qarışqa kəkliyə gülərək bu an Dedi ki sən gülməyi bacarmayırsan Yazıq qarışqaya baxaraq dikdik Bu mənim peşəmdir söylədi kəklik Sonra qəhqəhə ilə o güldü birdən Saldı qarışqanı öz dimdiyindən Hər kim bu dünyada gülərsə artıq Ondan uzaqlaşar məncə xoşbaxtlı Yersiz bir gülüşün nə mənası var Yerində ağlamaq daha xoş olar Mənimki nəsibim oldu əziyyət Hansı bir günümlə mən olum rahət Belində yük olan qoca bir eşək Nə qədər ömrü var əzab çəkəcək Rahat olmayacaq o əziyyətdən Bir ölüm qurtarar onu bu dərddən Demə məhəbbətə qılıncdan iti Ürəkdir yaradan bu məhəbbəti Qılınc oyunundan kim qaçsa gerçək Başı bir qılıncla vurulsun gərək Eşqin qılıncından qorxmaz ki heç kəs Aşıqın başından qılınc əksilməz Aşıq olan kimsə canından qorxmaz Cananını sevən cahandan qorxmaz Girdi bulutlara o ay sirdaşım Qoy qılınc altına qoyulsun başım Bir baş verilməsə canana qurban qılınca Vətəşdə layiqdir inan Bu odlara düşən canımla xoşdur Buna xoş canımın yanması xoşdur Mən ki söz olmuşam ağıza dilə Sən də unut məni bugündən belə Ata dinlədikcə yazıq oğlunu Ağladı ağladı yaş boğdu onu Bir yanda atası dayanmış giryan Bir yanda balası yıxılmış üryan Sonra evlərinə onu apardı Təsəlli verərək öpdü yalvardı O sinəsi dağlı o bəxti qara Qəfəsdə quş kimi düşmüşdü dara Evdə 2-3 gün qara bağladı Bu acı səhnəni görən ağladı O pərdəni yırtdı bah çəkdi yenə Baş alıb yollandı çölün düzünə Əzab içindəydi həyatı ancaq Ölümdən pis idi ona yaşamaq Məhəbbət coşdurdu onun ruhunu Yenə nəs dağına apardı onu Əli daş kimiydi ayağı dəmir Dağı dolaşır
danışırdı havalı şiir. Orada gürladıkça Mecnun'un sesi bir gazel deyirdi her zümzüməsi. Eller obalarda yığışıb səf-səf gəlirdi heyrətlə o dala tərəf. Eşitdikdə onda nadir birinci xatirə qələmə tutub